x = 2-dən x = 8-ə qədərki hissədə y = g(x)-in sahəsini təxmin etmək üçün sol və sağ riman cəmlərinə nəzər salaq. Biz buradakı mavi hissəni təxmin etmək istəyirik. Təxminlər real sahədən aşağıdır yoxsa yuxarıdır? Gəlin onların hər biri haqqında düşünək. Onların sol və sağ riman cəmlərinə nəzər salaq. Birinci sol. Mən sadəcə sol yazacam. Amma sol diman cəmindən danışıram. Bizə təxminimiz üçün nə qədər alt bölmələr yaratmalı olduğumuzu demirlər. Ona görə də bunun qərarı bizim ehtiyarımızdadır. Fərz edək ki, 3 alt bölmə ilə getdik. Tutaq ki, onları bərabər etmək istəyirik. Bərabər olmalı değillər. Amma deyək ki, elə edirik. Birincisi 2-dən 4-ə gedər. Digəri 4-dən 6-ya gedər. Və o biri 6-dan 8-ə gedər. Sol rəman cəmin etsək, hündürlüyü tapmaq üçün bu alt bölmələrin hər birinin sol tərəfindən istifadə edirik. Biz təqribi düzbucaqların hündürlüyü üçün funksiyana hər alt bölmənin sol qurtaracağında dəyərləndirirsiniz. İlk təqribi düzbucaqlığımızın hündürlüyünü təyin etmək üçün G2-dən istifadə edərdik. Sonra növbəti düzbucaqlı üçün G4-dən istifadə edərdik. Biz düz burada olardıq. Sonra buradakı üçüncü və son düzbucaqlının hündürlüyü üçün G6-dan istifadə edirdik. İndi belə çəkiləndə aydındır ki, son riman cəmmimiz olduğundan yuxarı qiymətləndirilib. Bunu niyə bilirik? Çünki bu düzbucaqlar təxmin etməyə çalışdıqları sahə həmin düzbucaqların tərkibindədir. Bu düzbucaqların əlavə sahəsi var. Ona görə də onlar həmişə təxmin etməyə çalışdıqları sahələrdən böyük olacaqlar. Ümumiyyətlə bu intervalda azalan bir funksiyanız varsa, həmişə ciddi şəkildə azalır. Əgər təxmin etmək üçün hər bir alt bölmənin sol kənarını istifadə etsəniz, olduğundan yüksək qiymətləndiriləcəksiniz. Çünki sol kənar oradakı funksiyanın qiyməti, bu alt bölmənin istənilən nöqtəsindəki funksiyanın qiymətindən yüksək olacaq. Buna görə də azalan funksiya üçün sol Riman cəmi olduğundan yüksək qiymətləndiriləcək. İndi isə gəlin sağ rəman cəmini fikirləşək. Artıq bunun əksini olacağını təxmin edə bilərsiniz. Amma bunu vizuallaşdıraq. Gəl sadəcə eyni 3 alt bölmə ilə gedək. Ancaq indi hündürlüyü müəyyən etmək üçün bu alt bölmələrin hər birinin sağ tərəfindən istifadə edək. Bu ilk düzbucaqlının hündürlüyü G4 ilə müəyyən ediləcək. Düz buradadır. İkinci üçün G6 olacaq. Düz buradadır. Üçüncü üçün ki 8 olacaq. Gəlin hansı düzbucaqlardan bəhs etdiyimiz aydın olsun deyə bunları kölgələyim. Bu sahəni təxmin etmək üçün sağ riman cəmi olardı. Burada çox aydındır ki, bu olduğundan az qiymətləndiriləcək. Çünki görürük ki, bu intervalların hər birində sağ riman cəmi və ya sağ riman cəmi üçün istifadə etdiyimiz düzbucaqlı təxmin etməyə çalışdığı ərazinin bir hissəsidir. Lakin buradakı əla və sahəni əhatə etmir. Bir daha deyirəm, bu ona görə baş verir ki, bu ciddi şəkildə azalan bir funksiyadır. Beləliklə, əgər hündürlüyü təyin etmək üçün bunların sağ ucunu ya da bu alt bölmələrin hər hansı birinin sağ tərəfini istifadə etsək, g-nin sağ qiyməti həmin alt bölmədə g-nin ən aşağı qiyməti olmalıdır. Ona görə də funksiyanın həmin intervalındakı qiymətinin orta hündürlük deyə biləcəyimiz hündürlüyündən də az olacaq. Bu halda olduğundan aşağı qiymətləndirmə olacaq. Funksiya ciddi şəkildə artırsa, bu x is dəyişərdi. Təbii ki, ciddi şəkildə artmayan ya da azalmayan funksiyalar da var və o zaman bu funksiyadan asılı olardı. Bəzən hədd olduğundan yuxarı yoxsa aşağı tapacağın seçdiyin alt bölmələrin tipindən asılı olaraq dəyişə bilər.